Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın mitinqlə bağlı müraciətini cavablandırıb. Cavabda deyilir ki, Bakı Şəhər İcra Hakimiyyətində müraciətə baxılıb və Milli Şuranın aprelin 6-cı saat 15:00-dan 17:00-ədək idman sağlamlıq kompleksinin stadionunda mitinq keçirməsinə razılıq verilməyib. Bu barədə mitinq təşkilatçıları məlumatlandırılıb. Bakı Şəhər İcra Hakimiyyəti müsavat parçasında mitinqlə bağlı müraciətinə cavab verib. Cavabda deyilir ki, Bakı Şəhər İcra Hakimiyyətində müraciətə baxılıb və müsavat parçasının aprelin 7-sində saat 15:00-da idman sağlamlıq kompleksinin stadionunda mitinq keçirməsinə razılıq verilib. Bu barədə də mitinq təşkilatçıları məlumatlandırılıb.